Hello everyone, hoş gördük sizleri. Bu dəfəki dərsimiz Lesson 21, 2-ci sinifin 21-ci dərsidir. Gəlin baxaq. Bəli, bu dəfəki dərsimiz Fruit and Vegetables. Meyvələr və meyvə və tərəvəzlərdir. Meyvə hansıları öyrənəcəyik? Peach, Apple, bir dəqiqə, Pear, Cherry. Tərəvəzlərdən isə Carrot, tomato, potato, onion. Bəli, və indi baxaq burada nə deyir. Describe, deyir təsvir elə. Biz təsvir eləyə bilərik ki, bu qız, yəni, almanı xoşluyur. She likes apple. He likes cherries. He likes watermelons. Monkey likes bananas. Rabbit likes carrots. Ve say the colors and shapes. Renglerini ve figurlarını de. Misal üçün burada nə figuru görürük? Oval. Nə rəngdədir? Purple. It is an oval purple plum. It is an oval green pear. It is a circle green watermelon. It is a circle orange orange. It is a circle red apple. Və yaxud da indi burada əgər onlar obraza giriblərsə, teatr fərq etməz. Yəni ki, əgər onu göstərməyə çalışsa, qızı deyə bilərik. She is an oval purple plum. Və yaxud da he is an oval green pear. Və digərlərini də belə deyə bilərik. Sonra, choose the fruit and vegetables. Deyir, meyvə və tərəvəzləri seç. Misal üçün, bura meyvələr hansılardır? Banana. Sonra, orange. Cherry. Sonra hansı meyvəni görürük? Strawberry. Watermelon. Peach. Pear. Və tərəvəzlər. Vegetable hansılardır? Carrot. Potato. Tomato. Bəli, məncə başqa da qalmadı heç biri. Və bu dəfəki dərs bu qədərdir. İndi sözlərimizə də baxaq. Fruit, meyvə, apple, alma, peach, şaftalı, pear, armud, cherry, albalı, watermelon, qarpız, banana, banan, vegetables, tərəvəzlər, onion, soğan, carrot, kök, tomato, pomidor, potato, kartoşka, tasty, dadlı. What a tasty fruit. Nə dadlı meyvədir. How tasty. Necə də dadlıdır. Bunlar nida cümlələridir. Əsasən istifadə olunur. Belə yəni. Gördüyünüz kimi belə istifadə olunur. Do you like? Gördüyünüz kimi S və yaxud da ki ES qoymuşam. Yəni ki, sevdiyiniz bir şey soruşanda cəmdə deyirsiniz. Do you like apples? Yes, I do. Və yaxud da do you like onions? No, I don't. Does, ta ki, monkey like, nə deyirin, bananas? Yes, it does. Və yaxud da, does rabbit like carrots? No, yes, it does. Və yaxud da, does rabbit like bananas? No, it doesn't. Give me, please, nə? Misal üçün, give me an apple, please. Xahiş edirəm, mənə alma ver. Give me banana, please. Xahiş edirəm, mənə banan ver. Give verməkdir, me, mənə. Yəni, bir-birinizə müraciət edərək deyə bilərsiniz. Ortaqda meyvə olanda, misal üçün, onu ingiliscə deyə bilərsiniz ki, give me a pear, please. Mənə armud ver, zəhmət olmasa. Okey, bu dəfəki dərsimizdir. Bu qədər sualı olan şərhə yaza bilər. Görüşənə dək, goodbye, see you.